Britaniyanın premier-ministri David Cameron 3 oktyabrdə qavulu önündən duydurman səfər etdi. O, yurdun tədə hökumətinin oğan xalqını cəvizləşdirəcəyinə umid bağladı və Oğanistanda Taliban ilən sövüşlərdə vəfat olan Britan əskərlərini yadladı. Britaniya tez vaxtı öz sövüş qoşunlarını Oğanistandan çıxarır, amma oğan ofiserlər üçün avreli oku cayını dolundurur. Şəlidə Britaniya Oğanistana ən ulu maliyyə qoldağını veriyən yurtların biri. Pakistan'da Peshawar şəhərində Qurban Bayramının öngü sırasında xopsuluq çərələri güçləndirildi. Sövüşücülərin hücumlarına yığı-yığıdan sezivar olayan bu şəhərdə bundan bir gün öngü olan bomba partlamasında 7 adam hiləq oldu. Qazaqistan'da Qurban Bayramına tayarlıqlar geçer. Mal satılayan bazarlarda sövdanın qızgalınlı gidiyenliği varada xabar verilir. Almatinin qoluyundakı Elmere Kovasının sövdəgərləri qoyun eti bayramçılıq saçağının esası tağımı olan son qoyunlara xiridarların köp tüğünü, baxaların hem durnuqlu doğuna edirlər. Kırgızistan'ın paytaxtı Bişkek'te yurdun Nemis cemiyetinin tarihi boyunca sergi açıldı. Sergide Nemislerin 1880-ci yıllarda yurda nədip barındığı, 2-ci Cahan Urşu dövründə mecburi zəhmet gücü hükmünde ulanılmağından odalqı dövrdə onların medeni hem iqtisadi durmuşta nəhili rol oynanlığı barada məlumat verilir. Urşdan son Kırgızistan'da 100 min çeməsi Nemis yaşabdı. Hədir onların sani 10 minden azıraq. Siz günün təzəlikləri bilən tanış oldunuz.